Sabirabadda az yaşlının ölümüyle neticelenen yol nəqliyyat hadisesi baş verib. Ümit TV'nin Aran Bilosunun məlumatına görə rayonun Qaratoğay kəndində içərisində Əşrəf Məmmədov və 2 yaşlı nəvəsi Əşrəf Raminoğlu Məmmədovun olduğu Mercedes markalı avtomobil aşıb. Qəza nəticəsində az yaşlı aldığı xəsarətdən hadisə yerində ölüb. Sürücü isə Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Arif Balakişiyev, Elməddin İsmailov, Ümit TV, Sabirabad.